Ocalı soykırımı dünyanın gözü karşısında baş vermiş kanlı cinayettir. Ocalı soykırımını inkar etmek adaletsizlik ve vicdansızlıktır. Halbuki Ermenistan devleti ve onun arkasında o vakit ve bugün duran eyni güvveler, eyni ülkeler elinden geleni edirler ki bu hadise örtbastır edilsin. Ermənistan məsuliyyətə cəlb edilməsin, Ermənistana qarşı hər hansı bir sanksiyalar tətbiq edilməsin və onlar cəzasız qalsın. Biz çalışırdıq 10 illiklər ərzində, xüsusilə son illər ərzində, çalışırdıq ki, bu qanlı cinayəti törədənlər ədalət qarşısında cavab versinlər. Ancaq görürdük ki, bu ədaləti ancaq biz özümüz bərpa etməliyik və bunu etdikdə. İkinci Qarabağ müharibəsi ədalətin təntənəsi idi. İkinci Qarabağ müharibəsinin nəticəsində o vaxt işğal altında olan torpaqların böyük hissəsi azad edilmişdir. Qalan işğal altında olan ərazilər 5 ay bundan əvvəl azad edilmişdir.